Dəyərli Azərbaycanlılar, 2024-cü il Azərbaycan üçün qurtuluş ili olmalıdır. Əliyevlər hakimiyyətini daha 7 il Azərbaycan xalqının ömrünün üstündə oturmasına icazə verməli deyilik. Artıq yetər. 31-ci ilə keçir Əliyevlər Azərbaycan xalqına qənimkəsləməkdə davam edirlər. Biz bu ili elə yanvar ayının 1-i 2024-cü ildə qara bir xəbərlə açdıq. Əslində bu xəbər bəlkə də sizə sıradan bir nəfərin ölümü, özünü yandırması, intihar etməsi xəbəri kimi gələ bilər. Deyə bilərsiniz ki, nə olsun ki, hər gün bir intiharı biz eşidirik. Hətta Qaraqabğazlılar intihar edir. Bizim üçün bu xəbər adiləşibdir. Amma hüquq sisteminin bir üzvü, bir vəkil özünü Azərbaycan Vəkillər Kolleqiyasının qarşısında üstünə benzin tökərək yanvarın 1-i, yeni il günü yandırırsa və ölürsə söhbət Zaur Məmmədovdan gedir. Bu adam bu vəkil 5 ildir ki Azərbaycan da vəkillik eləyir və özünü vəkillər kolleqiyasının qarşısında yandırıbdır. Bəs səbəb nə olubdur? Dəyərlı həmvətənlərim, ilk öncə xahiş edirəm ki bu videonu bəyənin, paylaşın, daha çox insan izləsin. Azad Söz kanalına, Xalqın kanalına, İnqilab kanalına, Qurtuluş kanalına Üzür, abunə deyilsinizsə abunə olun ki, sizdən gizlədilən həqiqətlərdən vaxtında xəbərdar olarasınız. Deməli, Zaur Məmmədov adında bir vəkil e, yanvar ayının biri vəkillər kolleqiyasının qarşısında benzin tökür və yandırır və ölür. Bu Azərbaycan hüquq adına bir utançdır. Görün, bir hüquq müdafiəçisi, bir vəkil öz hüquqlarını sivil qaydada qoruyə bilmirsə, müdafiə edə bilmirsə, haqqını bərpa edə bilmirsə, bu yazığı, zavallı xalqım, adi vətəndaşım, sadə bir insan necə öz haqqını bərpa edə bilər Azərbaycan da? Deməli, Azərbaycanda hüquq ölübdür, azadlıq ölübdür və bütövlükdə Əliyevləri devirməliyik ki, xalq ağ günə çıxsın. Bəs bilirsiniz səbəb nədir? Zaur Məmmədovun özünü yandırmasını və öldürməsini. Deməli, bu barədə onun dostu Aşur bədəl soy yazıbdır. İndi gerçəyi əslində Azərbaycan istintaq orqanları araşdırmalıdır və günahkarlar cəzalandırılmalıdır. Amma görün istintaq orqanı özü günahkardır. Onun dostu görün nə deyir? Media nümayəndələri məndən nə səbib bilib bilmədiyimi soruşurlar. Sonuncu dəfə cümə günü WhatsApp vasitəsilə danışmışam. Son olaraq dost kimi deyim, haqqı üzərimdə qalmasın. Tanıdığım sözünə bütöv tək tük insanlardan biri idi. Mənə Bakıda yerləşən istintaq orqanlarının birinin müstəntiqinə bir neçə həftə qabaq 10000 manat pul verdiyini dedi. İşin həll olmadığını, müstəntiqin də pulu qaytarmadığını bildirdi. İşin yiyəsinin də bunu tutdurmaq üçün prokurorluğa şikayət edəcəyini dedi. Zahar müəllim də çare tapmadığını və özünü yandıracağını mənə bildirdi. Səhəri gündə müstəntiqlə görüşəcəyini, görüşəcəyini, olmasa özünü öldürəcəyini dedi. Zarafat elədiyini düşündüm, həll olacağını, olunacağını dedim, səbirli olmağı dedim və bir də bir neçə ıı, başqa işlərlə pullar verdiyini dedi. Onlar da buna bəlli zaman vaxt verdiyini və o zaman həll edəcəklərini bildirdiyini dedi. Bu gün səhərdən də əlaqə saxlaya bilmədim və bu xəbər çıxdı ki, intihar eliyib, özünü vəkillər kolleqiyasının qarşısında yandırıbdı. Aşur Bədalsoy onun dostudur. İndi bəziləri qınaya bilər ki, bu vəkil elə o öz müvəkkilləri arasılığı ilə, hakim arasında, müstəntiq arasında pul alış-verişindən e, məşğul idi. Bəlkə də qınaya bilər. Bu artıq bizi maraqlandıran məsələ deyil, bu şəxsi məsələ deyil, bir insanın məsələsi deyil. Bu Azərbaycanın hüquq sisteminin bir məsələsidir. Bax, görürsüz, müstəntiqlər, polislər, prokurorlar, hakimlər hamısı rüşvətlə yaşayırlar. Azərbaycanı rüşvət çirkabında bulandırıblar. Yəni sən bir adam öldür bir oğurluqla bir cinayət törədəsən pul verirsən və məsələn həll olunur. Sən günahsızsan, səni isə şərləyə bilirlər. Belə ölkə idarə eləmək olarmı? İlham Əliyevsənin boynunu yerə soxum və Azərbaycan xalqı fevral ayında ümumxalq mitinqinə səfərbəl olub qoşulacaq və günlərlə davam edəcək və səni tarxın zibilliyinə atacaqdır. Biz xalq olaraq səfərbər olmalıyıq. Fevral ayında İlham Əliyevi tarixin zibilliyinə göndərməliyik. Bizə belə dövlət idarəçiliyi lazım deyil. Dövlətin başçısı oğru, özünün həyat yoldaşı ikinci başçı, qızları, övladları oğurluq üstündə bütün dünya mediyalarında yaxlanırlar, danışırlar. Bu necə qəbul eləyirik İlham Əliyev belə dövlət başçısı olmağı? Azərbaycan xalqı siz necə qəbul edirsiniz? Başınızda bir oğru oturubdur. Biz buna susmalı deyilik. Dünyada ən çox tənqid olunan, öz vətəndaşları tərəfindən söyülən, nifrət edilən ikinci bir dövlət başçısı yoxdur. İlham Əliyev, fevrala qədər özün istifa ver, raddol çıx get, Azərbaycandan, yoxsa fevraldan artıq Azərbaycan xalqı səni qovmağa hazırdır artıq.